Azərbaycan Türkiyədən 25 ədəd 12 metrlik avtobus alıb. Avro 6 standartlarına cavab verən avtobusların 15-i artıq paytaxta gətirilib. Yeni 15 avtobus 202 nömrəli müntəzəm marşrut xətti üzrə istismara buraxılacaq. Səbəb isə gündəlik 13 min nəfərdən artıq sərnişinin istifadə etdiyi həmin marşrut xətti üzrə avtobusların texniki vəziyyətinin qənaətbəxş olmamasıdır. Mütəmadi olaraq sərnişinlərdən bununla bağlı şikayətlər daxil olurdu və daşıyıcı qarşısına da bir neçə müddət bundan əvvəl məsələ qaldırılmışdı ki, 202 nömrə müntəzəm marşrut xətti üzrə avtobusları qısa vaxt ərzində yeniləsin və artıq tələbə uyğun olaraq avtobuslar gətirilib. Gətiriləcək digər 10 ədəd avtobussa 133 nömrəli xətti üzrə sərnişin daşımalarına cəlb olunacaq. Yaxın günlərdə həmin 10 avtobus da gətiriləcək və onlar da Binəqədi qəsəbəsi ilə şəhər mərkəzini, daha dəqiq desək, Gənci metro stansiyasına əlaqələndirir. 133 nömrə müntəzəm marşrut xətti üzrə istifadəyə veriləcək və bununla da Binəqədi istiqamətində də daşımalarda xeyli biz müsbət nəticələr əldə etmiş olacağıq. Qurum rəsmisi eyni zamanda son 7 ildə Bakıya 1500 ədədə yaxın sərnişin daşıma tələblərinə cavab verən orta və iri tutumlu avtobusların gətirilərək istismara verildiyini də dedi. Vurğuladı ki, ümumilikdə müntəzəm marşrut xətləri üzrə istismarda olan avtobusların 70%-i yenilənib. Avtobusların böyük əksəriyyəti dövlət investisiyası hesabına alınıb.